Zılqaya bir tabora qarşı kiçik bir dəstənin qəhrəmanlıq dastanının adı idi. Sanki burada aparılan döyüşlər məkanın adının haqqını verirdi. Qızılqaya qanların içində yenidən doğulurdu. Bu bir kimliyin doğuluş anı, bir dirilişin şahlanışı idi. Yəni bugünkü gün bölməsindən və təyinatdan asılı olmayaraq ora bir dəfə heç kim qalxa bilməz. Bugünkü gün biz ora bir dəfə qalxa bilmərik. Biz ora Allahu Ekber deyərək bir dəfə qalxdıq. Azərbaycan bayrağına şəhidlərimizin adını yazdıq və həmin təpədə qaldırdıq və fəxrlə rəhbərlə məruz etdi ki, Qızılqaya yüksəkliyi bizim tabeyimiz. Hansı ki 30 il ərzində və 44 günü döyüşdə o təpə istiqamətində heç bir tapşırıq icra oluna bilməmişdi. Burası qəhrəmanların çıxdığı zirvə. Biz gəlirik inancı ilə yola çıxanların bayrağımızı sancdığı zirvə. Onların gəldiyi yolla indi xalq olaraq biz gəlirik.